Bu bizim məzmur otağıdır. Və burada baxın görünüz. Ay xalqım, ay cəmatım. Yəni burada müəllim oturar, müəllimlər otağıdır bu. Bax bu müəllim otağı belə olsa uşağı nə istəyir necə olacaq? Bax bu uşaq sözlərindir. Görün baxın. Görün buna bax bu xarabxanadır. Allah haqqı buna. Buna bax. Bax bu quş burada yaşayır. Bax bu quş ölüb burada. Bax bu deyir bu hansı vaxtda, hansı zamandır? Bizim Azərbaycan xalqımı inkişaf elədiyi vaxtda bu biz belə bir məktəbdə yaşayırıq. Biz belə bir məktəbdə uşaqlarımız dərsə gedir. Bugünlər Azərbaycan xalqı inkişaf eləyib. Azərbaycan xalqı dünyada tanınmış bir məktəb dövlətimizdir var. Dünya tanıyır bizim dövlətimizdir. Dünya tanıyır ancaq biz öz məktəbimizi tanıda bilmirik ki, bizim belə bir məktəbimiz var. Mehriban xanıma deyə bilmir. Çatdıra bilmir ki, gəlsin bizə göndərsin bizə belə məktəb tiksinlər. Yeni bir məktəb tiksinlər. Bax bu bizim bu məzmun otağı da sizin zəhmətdir. Bax bu bizim babı zəngidir, babı zəngidir. Bax bu hansı əsərdir babu? Bax bu zəngidir, bax bu uşaq bundan zəngidir, zəngidir. Çin də girsin.